Bu dua Səhifə-i Səccadiyyə kitabındadır. Səhifə-i Səccadiyyəni tanıyırsınız, bilirsiniz, hamınızın eşitdiyi bir kitabdır. Çox mötəbər bir kitabdır və İmam Səccad əleyhissalamın dualarının toplandığı bir kitabdır. Mən deyərdim ki, Səhifə-i Səccadiyyə əslində İslam təlimidir, din təlimidir, dua dili ilə. Və bunu da qeyd eləmək istəyirəm ki, dua dilində din təlimi daha dərin olur, daha əhatəli olur. Niyə görə? Məsumların hədisləri var, bir duaları var. Mən düşünürəm ki, duaları hədislərindən daha dərindir. Çünki hədisləri dedikləri zaman qarşısında dayanan insanın səviyyəsini nəzərə alıb danışıblar. Onların səviyyəsinə uyğun danışıblar. Hədisdə var, kəllimin nas bi qədri uqulihim. İnsanlarla ağıl səviyyələrinə uyğun danışın. Ona görə də bəzi sözləri görsən, elə bu zamanda da görsən insan fərqli şəkildə başa düşür, amma qarşısındakını nəzərə alıb fərqli şəkildə onu deyir. Biraz aşağı səviyyədə deməyə məcbur olur. Məsumlar da belə olub. Dediyi sözlərin hamısı heç də məsumun mərifətinin göstəricisi deyil. Qarşısında dayananı da nəzərə almaq lazımdır ki, kimə deyib sözü. Duada isə məsum Allahla danışır. Allahla danışırsa, o zaman ürəyində nəyi var onu deyir. Ona görə dualar daha dərindir. Duaların bəzi hissələri var ki, mən ariflərdən eşitmişəm ki, Kumeyl duasının müəyyən hissələri var ki, onu dərk eləməkdən acizdir insan. Yəni, mümkün deyil, şərhi mümkün deyil. Amma bəzi hissələri var, hamı üçün əl çatandır. Dua dilində imamlar həqiqətlər çatdırıb, ruhunun halını ifadə edib. Eyni zamanda dua möizədən daha incədir. Möizədə ola bilər ki, birini nəsihət edərkən biraz tünd sözlərdən də istifadə olunsun. Amma dua zamanı qəlb riqqətə gəlir və bir çeşmə kimi mərifət qaynayır. Bir misal deyim, məsələn, Əbu Həmzə Somali duasının incə bir hissəsidir. Günahkarlara ümid verən bir sözdür. İmam Səccad əleyhissalam deyir ki, İlahi, mən günahkaram. İndi günah nə mənadadır, onu da izah eləmək istəmirəm. İmam Səccad nə günah eləyib. Onu deməyə ehtiyac yoxdur. Bilirsiniz ki, imamların da Allahla öz münasibətləri var. Bizim təsəvvür etdiyimiz günahları imamlar etməyib, edə də bilməz. Onlar məsumdur. Yəni, əqidəvi bir mövzudur, ona toxunmaq istəmirəm. Deyir, İlahi, mən günahkaram. Ondan sonra deyir ki, əgər mənim günahımdan dəyərsiz bir insan xəbərdar olsaydı, dəyərsiz bir insanın gözü qarşısında mən bu günahı eləməzdim. Amma sən baxa-baxa elədim. Bu çox pistir də elə ki, yəni Allahın dəyərini çoxdur mu adi insanın dəyərsizin dəyəri ki, Allahı bu qədər dəyərləndirmədin mi? Amma görün necə incə bəyan eləyir. Buyurur ki, Ləli ənəkə əhvanun nazirinə və əxəffül mütəliin. Deyir, bu ona görə deyil ki, sən mənə baxanların ən, belə deyə də, dəyərsizisən. Bu, səni dəyərsiz saydığıma görə deyil, səni qiymətsiz bildiyimə görə deyil. Bəlli ənəkə ya Rəbbi xeyrus satirin. Bəlkə buna görədir ki, sən mənim Rəbbim, çox mehribansan, eyibləri örtənsən. Bu, buna görə deyil ki, səni mən yüngül saymışam, başqalarını səndən dəyərli bilmişəm. Başqalarının yanında eləyirəmsə, eyiblərimi açır. Amma sən Səttar əl-Uyubsan, sən məni belə öyrəşdirmişsən ki, mən sənin rəhmətinə sığına bilirəm. Bu, səni dəyərsiz sandığıma görə deyil. Dua dili görürsünüz necə təsirli bir dildir. Günahı izah eləyir, deyir, günah etməyim səni dəyərsiz saydığıma görə deyil. Sən məni belə öyrəşdirmişsən, mən dəfələrlə günah eləmişəm, sən örtbastır eləmişsən, məni belə öyrəşdirmişsən. Mən indi arxain oluram və bağışlanmağıma ümid edib sənin üzrunda günah edirəm. Dua dili insanı daha tez islah eləyir. Duanın qəlbə təsiri, deyərdim, möizədən daha çoxdur. Dua həm də insana öyrədir ki, insan nə istəməlidir. Duanı oxuyanda bilirsən ki, bax, insan budur, insan bu şeylərin arzusunda olmalıdır. Çünki insan istəkləri ilə tanınır axı. Gündəlik arzularınızı siyahısını tutun, özünüzə qiymət verin. Mən nə istəyirəm? Nə istəyirəm qədərəm. Qiymətim istədiklərim qədərdir. Arzularım, istəklərim mənim qiymətimi müəyyən edir, mənim kimliyimi göstərir. Xüsusilə Səhifə-i Səccadiyyə duası kamil insanı tanıtdırır bizə. Səhifə-i Səccadiyyə duaları Peyğəmbər Əhl-i Beytinin zəburu hesab olunur Səhifə-i Səccadiyyə. Alimlər belə bir qiymət veriblər. Duasız insan islah ola bilməz, bunu yadda saxlayın. Mən keçmişdə sizə bunu demişəm, bir daha deyirəm. Mən özümü islah edəcəm sözü yoxdur. İnsan özünü islah edə bilməz. İnsanda bu güc yoxdur özü ilə bacarsın. Bu bir mənalıdır. İnsan özü ilə bacarmaq gücündə deyil. Və insan bu acizliyi başa düşüb,
Allah'a sığındığı zaman islah olabilir. İnsanın islahının düsturu yolu budur. İnsanın islahının yolu budur. Mən özümü düzəldəcəm anlayışı yoxdur. Mən özümü düzəltməkdə acizəm. Bunu başa düşdüyüm an gedirəm təslim əlimi Allah'a qaldırıram. Deyirəm ki, mənim bacardığım iş deyil. Etiraf edirəm, sən giriş bu işə. Allah da girişdi və salam. Onun qüdrəti sonsuzdur. İslah duasız mümkün deyil. Duadan başqa yolu yoxdur islahın. İslahın yeganə yolu duadır. Bəs addım atmayaq, addım qapı döymək kimidir. Addım adamı islah eləmir. Addım Allahın qapısını döymək kimidir. İslah edən odur. Bunu Quranda Allah açıq şəkildə bəyan edir. Buyurur ki, وَلَوْ لَا فَضْلُ اللّٰهِ عَلَيْكُمْ وَرَحْمَتُهُ مَا زَكِيَ مِنْكُمْ مِنْ اَحَدٍ اَبَدًا وَلَكِنَّ اللّٰهِ يُزَكِّي مَنْ يَشَا. Buyurur ki, əgər Allahın sizə fəzli və rəhməti olmasaydı, sizdən biriniz də təmizlənə bilməzdiniz. Allah istədiyini təmizləyir. Allahın gücü çatır insanı təmizləməyə. İnsan öz başına qalsa bu işin öhdəsindən gələ bilmir. Məkarimul əxlaq duası istəklər toplusudur. Münacat deyil. Münacat nədir? Allahla dərdləşmək. Duaların bəzi hissələri var, münacatdır. Məkarimul əxlaq duasının xüsusiyyəti budur ki, başdan ayağa duadır. Münacat deyil. Hey istəklərini təkrar edir. İmam Səccad əleyhissalam Allahdan istəyir ki, müəyyən şeyləri ona nəsib eləsin. Və bu duada sırf əxlaq istəmir. İndi təfsir eləyəcək, tərcümə edəcək, görəcəksiniz ki, baxışla bağlı, qəlblə bağlı, rəftarla bağlı, müxtəlif, önəmli məsələlər İmam Səccad əleyhissalam Allahdan istəyir. Lazımlı nöqtələr bu duada cəm olunub. Uzun-uzadı müqəddimə danışmıram, keçirəm duanın özünə. Ümid edirəm ki, bu duanın tərcüməsi sizin üçün maraqlı olacaq gələcək söhbətlərimizdə də və məndən bir yadigar qalar inşallah İmam Səccadın şəfaətinə ümidlə bu işi Allah rizası üçün görməyə çalışıram ki, onun o gözəl duasını, mənalı duasını sizin üçün tərcümə edim. Birinci cümləsində nədən başlayır, istəkləri nə ilə başlayır? Birinci iman istəyir. İman istəyir. Bəlliq bil imani. Əkməlel iman, ilahi mənə imanın ən kamil dərəcəsini nəsib elə, belə başlayır duasını. Sonra buyurur ki, vəcəl yəqini əfdələl yəqin, mənim yəqinimi ən üstün yəqin qərar ver. Ən üstün yəqinin ən uca mərtəbəsini səndən istəyirəm. Bunlarla duaya başlayır. Kamil iman istəyinlə İmam Səccad duasını başlayır. İman insanın bütün xoşbəxtliklərinin açarıdır. İman belə bir şey deyil ki, var bəsimdir. İman artmalıdır. Ona görə İmam Səccad əleyhissalam kamilini istəyir. Mən sizə bunu demişəm, bir düstur, bir kiçik qardaşınız kimi demişəm. Hər şeyi istəyirsinizsə onun maksimumunu istəyin. Ləzzət istəyirsinizsə maksimumunu istəyin. Rahatlıq istəyirsinizsə maksimumunu istəyin. Hər şeyin zirvəsini istəyin. Və bəzi məhdudiyyətlər ki, din qoyur, deyir, bu ləzzətdən imtina elə. Keçmişdə bunu sizə çox demişəm. Ona görədir ki, bu az ləzzət daha artığına mane olur. Din demir ləzzət istəmə. Din deyir, ləzzət istəyirsən, sən maksimumunu istə. Və niyə deyir filan ləzzətlərdən imtina elə? Çünki bu azdır və çoxun qarşısını alır. Dinin formulası budur, düsturu budur ki, hər şeyin ən alisini istə. İmam Səccad da imanın ən üstününü istəyir. İman var, bəsimdir, yanlış yanaşmadır. İman hara qədər arta bilər? Allah bilir. Bugün bax burada oturanların qəlbində olan iman milyard bərabər ola bilər. Təsəvvür edirsiniz. Niyə bəs biz yerimizdə dayanmışıq? Niyə azına qaneyi? Niyə bunu arzulamırıq? Bir halda ki, imandan şirin heç nə yaratmayıb Allah. Bir adama ən böyük cəza budur ki, imanının şirinliyini dada bilmir. Bax, mənim kimi dindarlıq eləmək öz ünvanıma deyirəm. Allahın cəzasıdır. Biri günah eləyirdi, gəldi peyğəmbərlərdən birinə dedi ki, heç mənə bəla vermir. Allah dedi, ən böyük bəlanı vermişəm ona. Soruş gör, ibadətin nə ləzzət ala bilir? Dedi, xeyr. Deyir, nə bəla? Gərək vacib deyil ki, göydən daş yaxsın başına. Bir adam imanlıdır və imanından ləzzət ala bilmirsə, ləzzətsiz yaşayırsa, o ən böyük bəlanın içindədir.